666 takipçim var. Biraz garibe görsen ama neyse. Kod paylaşılır PUBG Sky sayfasında, Instagram'da ve PUBG Azliyim sayfasında paylaşılır. Gəlin bu videonun altında 10 like yığaq və çata birinci gələn mahnını qurşum. Yəni birinci gələn mahnı yox, vəbşi mahnıları qurşucam. Bundan sonra yenə quracaqlar. Qurulacaq. Bəli, deyəsən 00-da olacaq, amma uca canlı yayımla olmayacaq. Canlı yayım 22-də 23-də olur. Matrix solo bootcamp'a doğru yakınlaşır. Matrix ara gitti. Radus tarafından elanlardan önce efsanenin oka gönderdiler. Skill tərəfindən Həsən noka göndərilir və senin komanda yoldaşları ona doğru yaxınlaşır. Problemi də burada noka göndərməyə başardı. Gözəl spray gəlir Meko'dan və Meko skilli noka göndərməyə başardı. Deat tərəfindən Rüzəl tərəfindən Deat noka göndərilir. Larkon canı az deyil və Rüzəliyyət doğru yaxınlaşmalıdır. Deyadı bitirirlər burada və onun komanda yoldaşı probleminin Həsən ucu lobbidədir. Onuncu komandanın oyuncuları 21-ci komandaya doğru yaxınlaşır. Gözəl spray gəl və uzaylını noka göndərməyə başarırlar. Burada uzaylını bitirəcəklərmi? Bad boy'a doğru oyuncu oynuyor, 2 tane oyuncu. Uzaylını bu fight'ta bitirdiler. Bad boy'la botun canı azdı, skill'ın vabşe canı azdı. Bot çox açıqdan dayanıb və komanda yoldaşına dəstək olmağa çalışmalıdır. Bad boy'a uca bombalar gəlir. Sis bombalarıydı onlar. Bad boy çatıya getməyə çalışırdı və amma alınmadı. Uca canı azalır Meko tərəfindən. Gigant ona doğru yaxınlaşır. Gözəl spray gəlir, botu noka göndərməyə başladılar və bad boy burada bitirilir. Skill tək qaldı. 13-cü komandan 2 oyuncu Gigantla Mekonu noka göndərməyə başardı. Bootcamp'a
çok az komanda düştü. Yani FIBO 2 komanda düştü. Matrix'i taptı Tiger. Van Loc'a gönderdi. Matrix burada bitirilir ve 25. komanda için 1. kill kazanır. 22. komandada olan fight'a baxaq. Elonlardan Dark noklanır. Spacer'dan katil noktadır. Ve 3. komanda burada özü için 2 kill kazanır. Yox, 3 kill kazanır ve heç bir oyuncunu itirmədi. Space'lerin arasında olan fight farslarla oksigen tarafından Skrom'a güzel sprey gelir. Biraz Plaxan'ın oyununa baxaq ve ben chat'ı biraz okuyayım. Что меня типа блокнул? Нет, вам просто, наверное, бан дали на какое-то время. Фарс Витая тарафына Скром Нока гёндерді. Сонтай тарафына Жингу Ноктады. Оксиген тарафына Алек Берли Нока гёндерілді. Плаксейнен Оксиген онлара доуру яхынлашыр. Дейнджерін вэ Диглон жана азды. Eyvah, Eagle tarafından Plaxan oka gönderildi. Oksigen tarafından Eagle'la ve Oksigen tarafından Elekberli bitirilir. Oksigen tarafından Danger bitirilir bu arada. Ve burada öz komandasına 3 kill kazanır Oksigen. Efsane tarafından PSR'lere nok verilir. Red noktadır. Trox noktadır ve Bort onu kaldırır F-35'lerden. Dark'ı burada bitirdiler. Ben birinci gördüm ki efsane noklandı. Ve yaxşı... Oh my! Efsane'nin çok güzel kostümü var. Cidden. Ben çok muhteşem. Efsane her streamde çok güzel kostümlerin gösterir ve bu kostüm vabşi muhteşemdi. Yani bunun evvel gördüğüm ben elə bildim ki yani ondan güzel olabilmez ama yok. Olabilirmiş. Oh my, çok güzel kostüm var. Bağışlayın biraz streamerin başı karıştı. Yani buna bakın, çok muhteşemdi. Neyse geçirik 11. komandanın oyuncularına. F-35'lerden Bors ve onun komanda yoldaşı Trox buradan uzaklaşmaya başardılar. İki oyuncunu yitirdiler. Reds ve Matrix burada bitirildi. İkinci komandanın oyuncuları bu arada Ruins'e doğru yakınlaşır ve 7. komandanın oyuncularına Farslarla burada karşılaşabilir. Но самое главное, что ты меня читаешь. Конечно. Сам мне ответишь, конечно. БП Тавелли Рейда. Кемелема Чалшир Оксигены Бурда Битриллер. Святая Тарапна Эркин Ноктада. Doğru yaklaşık. Garfield Nok'a gönderdi ama Matador tarafından burada bitirilir. Svitaya bu iki streamde çok güzel oyun doğrudan gösterdi. 8. komandanın oyuncusu Ibo. Alan arkası can basır ve paltarsız. O yok, paltarsız değil. Kufalnik dedi ve alan doğru yakınlaşır. Bu arada yay gelir uje. Yayın başlamanı iki gün kaldı diyesen. 8. komandanın oyuncuları T14, Joker, Escobar, Ibo ve Nemesis hala yaşayır. Komanda 0 killları var ama bu streamde onlardan güzel oyun gözlüyoruz. 23. komandaya doğru 3. komandanın oyuncuları yakınlaşır. Sako, Hayal, Aspect ve Ressam buradadır. Komanda 4 killları var. 3. komandanın güzel sprayer Phenom tarafından Aspect noklanır ve Phenom tarafından Aspect bitirilir. Ve altları çekti please.
Okey, bir saniye. Matador, Elkin, Guliyeva ve Garfield alan doğru yakınlaşır. Takıma 6 killer var ve Guliyeva'nın, Elkin ve Matador'un 2 killi var. 8. komandadan İbo'nu burada görebilirler. İbo test komanda yoldaşlarına doğru yakınlaşmalıdır. Çünkü 2. komandanın oyuncuları arkasındadır. Elonların arkasından 11. komandanın 2 oyuncusu gelir. Yoskay üreydi. Ya çok sağ olun. Gəlin bu videonun altında 2 like da yığaq. Yayına 17 nəfər baxır və zəhmət çəkib bir dənə like bassanız da oradan mənə də yaxşı olar, sizə də əziyyət olmaz. Elonlar alana doğru yaxınlaşır. Bu arada 25-ci komandanın yanında uj 12-ci komandanın oyuncuları var. Phenom tərəfindən Noxlara bir dənə də Nox verir. Sakonu burada bitirir. Spacer'dan Kamikaze özü üçün rahat loot eləyir və Tiger onu səsini eşitdi ucu böyük ihtimal. Əfsanə tərəfindən F-35-lərdən Borsnoka göndərilir. Və Spacer'dan gözəl Molotov gəlir Tiger'a tərəf. Flex tərəfindən Bosnoklanır. Flex boss'u burada bitirdi və Flex'e doğru oynuyor 25. komandanın Jingo oyuncusu. Flex o kadar canı azıydı ve yine de onu noklayabildi ve bitirmeye başardı. 25. komandanın oyuncusu onlara doğru yaklaştı. Flex'lere ucu giden nok verildi. Flex tarafına, Tiger tarafına Kamikaze noklanır. Efsaneni Trox noka gönderebildi ve büyük ihtimal onu bitirmeyi hiç istemiyorum. O fayda tez yaxınlaşa Tiger tərəfinə Spacer'dan Kamikaze noka göndərilir. Hero tərəfindən Borz burada bitirilir. Çox gözəl M4 ilə spray var. Əfsanəni qaldırdılar. Trox'un burada vəziyyəti biraz çətindir. Elonlardan Hero deyəsən onu gördü. Əfsanəni görüb ona doğru spray yoxlayacaq Trox. Sanen de noka gönderdi bir spray ile. Hero komanda yoldaşına kömək eləməyə çalışır. Hero'ya drop shot yoxladı. Ve Hero komanda yoldaşlarının indi kömək eləməlidir necəsə. Əfsanənin canı azdır və əfsanə böyük ihtimal burada bitiriləcək. Herona çatmasa və əfsanə burada bitirilir. Çox heyif. Komandaya 5 killları var və Hero Trox'a qarşı qaldı burada. Trox uzaqlaşır və fight'ı davam eləməyəcək böyük ihtimal. Soldan gedib alana doğru yaxınlaşmaq istəyir. 25-ci komandanın oyuncuları Unitlərdən Tiger, komanda yoldaşı Flex ilə qaldı. 10-cu komandanın oyuncuları bu arada ona doğru yaxınlaşır və indi burada olan fayda baxa bilərik. BP-lərdən Spartaket, Shameless, Elvin və Tovelli. Özəl bomba gəlir Elvindən və Flex'i buradan oklamağa başarır. Biraz səhv Molotov gedir, Tovelli tərəfindən spray yoxlanır. Tiger karopkanın üstünə çıxıb və Spartaket onu görür. Tiger tərəfindən Spartaket noklanır və Joker tərəfindən Erkin və 6-lardan bitirilir və 6-lardan Guliyeva T14 İbo'nu noka göndərməyə başarır. Nemesis tərəfindən Garfield noklanır.
T14'lerden Hüseyin Matador'u güzel noka gönderir. Ve Hüseyin tarafından bitirilir Matador. Guliyeva ve komanda yoldaşları уже lobbydadır ve tek kalıp. Komanda 6 killer var hala ki. Ve iki komandanın arasında kalıp. Birinci komandanın oyuncuları ve 8. komandanın oyuncuları buradadır. Rəsim öz üçünü yavaş yavaş otun içində uzana uzana yaxınlaşır və Quliyevasında onu görə bilər. T14-lərdən Joker, Escobar, Ibo və Nemesis buradadır. Skapiter, yəni Shameless Noka görə, BP Tovelli, yəni gözəl oyun göstərir bootcampdə. Sis atıb komanda yoldaşlarını qaldırırlar və 10-cu komanda burada 6 kill eləyir. Shameless qaldırırlar bu fightda. Və Tovellia'nın neçə kill olduğuna baxmaq istəyirəm. Tovellia'da hələ ki 1 kill var. 3-cü komandanın oyuncuları Paradise tərəfdən bootcamp'a doğru yaxınlaşır. Və birinci komandada olan fayda bak, Guliyeva tərəfindən Rasim Noka göndərir, Hüseyin tərəfindən Guliyeva lobbyə göndərildi, çox heyif. Və indi Rasimi qaldırırlar. 8-ci komandanın oyuncuları onları eşitdi və Ibo ilə Escobar uje birinci komandaya doğru yaxınlaşır. Çox sağ olun, nədə? Ne, çox sağ olun. Ya. 10% zarədka məndə. Bir dəqiq, top. Həm də 55% da. Oy da, elə bildim məndə 10% da. Yəni, doğrudan şokda oldum. Birinci komanda ilə 8-ci komandanın oyuncuları bir-birinə çox yaxındır. Lotka burada niye dayandı? Yani buradan ne tarafa çıkabilir? Buradan o tarafa çıkabilir. Ha. Neyse. Tavelli'ye üreydi. Yani doğrudan Tavelli bu streamde çok güzel oyun gösterdi. Hem de gösterdi. Ondan evvelki oyunlarda da. Resim nasıl gönderdi Escobar tarafından? İbo komando yoldaşlarına doğru yakınlaşır. Joker tarafından Hüseyin noktalarına. Bitirmeye oynaması çalışırlar. Resim 059'dan spray gelir 8. komandaya doğru. Ramel'in canı azalır. Escobar tarafından T14'lerden Hüseyin bitirilir. İbo Ramel'e doğru spray atır. Həbib tərəfindən BP Tovelli noka göndər. Elvin tərəfindən Həbib noklanır. Spartakit tərəfindən Həbib bitirilir. Və burada Ramil böyük ihtimal bitiriləcək. Amma yenə də mən buna baxmaq istəyirəm. Nemesis tərəfindən T14-lərdən Ramil 059 lobbyə göndərilir. Güzel sprey gelir. Spartaket troku bitirilir. Elvin'in canı azalır. Spartaket tarafından revenge nokta gelir. Jadge tarafından Elvin noktadır. Şimdi burada vəziyyət çətindir və Jadge tarafından Shameless burada noka gönderildi. Spartaket komanda yoldaşına doğru yaxınlaşmaya çalışır. Jutki burada ne yiyecek? Şimdi bitirdi. Burada Spartaket'e de karşı kaldı. Spartaket rasa geliyor. Ve Jutki tarafından Spartaket burada bitirildi. Canım yenidir ve Elonlardan Hero. Fenomun səsini eşitdi. Əlini uzini götürüb ona doğru yaxınlaşmağa çalışır. Çox gözəl bite yoxlayır bombayla və Fenoma doğru yaxınlaşır. Fenom onun canını uzi ilə aldı və lobbyə göndərdi.
üçüncü komandanın oyuncuları burada özü için 10 kill kazanırlar. Ama bir oyuncu Habibi itiriblər. 8-ci komandaya baxaq. Onlar alandadır və 13-cü komanda onların arxasından alana girməyə çalışır. Və o gecə ki, görürlər, o tərəfində, bizi tərəfində gözlər spray gəlir, İbo tərəfində gigant noklanır. Üçüncü komandan oyuncuları Monster və Meko komanda yoldaşlarının bitirilməyini qoymayacaqlar və Voges tərəfindən Voges də burada noka göndərməyə başlar T14-lərdən Nemesis. Onu bitirməyə çalışmaq istəyir, amma Monster tərəfindən gözəl not verir Nemesis. İbonu görür, İbon da 6xp ilə noka göndərməyə başlar. T14-lərdən Joker onu noka göndərdi. Meko tək qaldı komanda yoldaşlarına və Monster qaldı. Ben Nemesis Voges tarafından bitirir. İbo tarafından Gigant ve Joker tarafından Monster bitirilir ve Revenge tarafından Meko bitirilir. Burada top 2 indi kalacak. Hansı komanda top 2'ni götürecek? 3. komandanın oyuncuları alana doğru gitmeli ve 8. komandanın oyuncuları bir-birini kaldırır. Bu fight'da İbo'nu itirdiler. Nemesis noktada Escobar onu kaldırmaya çalışır ve Phenom tarafından güzel spray gelebilir Joker'a. Revenge tarafından T14'dan Escobar noka gönderilir. Çok güzel spray. Uzanıp spray atır. Yani bildiğiniz bir an bakın. 4x'de mühteşem Escobar'a 4x'de uzanıp böyle spray prosto. Yani sözüm yoktu. İkisine de girebilme. İnşallah sabah girersiz. God, az için kızlar aldı. Son kısal. Revenge tarafından Escobar kapsamlarını bir salladım patım tıkar. Revenge tarafından 8. komandan diyorsan bir oyuncusu kaldı burada ve Joker alana doğru yakınlaşmaya çalışır. Joker'ı noka gönderir Revenge'i. Phenom onu görür. Komandada kaldırmayacak ve Rudge tarafından T14 Joker bitirilir. ...2, 6, 5 ve 0 killla bir top 1 götürür Revenge, Rudge, Phenom ve Habib. Onları burada tebrik edirik. Bu videonun altında like koymağı, kanala abone olmağı ve gündelik olarak saat 22 ve 23.00'da olan customrumlarda iştirak eləməyi unutmayın. Komandanızla girin, top 1 götürün ve çoxlu kill eləyin. Sağ olun, gecəniz xeyirə.